Salam, xoş gördük sizi əziz tamaşaçılar. Space-in efirində Şənbə Bazar Rövşanə ilə. Hər birinizi salamlayıram. Hər zamanki kimi aktual məsələlərə toxunuruq, gündəmi izləyirik və çalışırıq ki, sizi maraqlandıran məsələlərə, sizi maraqlandıran suallara aydınlıq gətirək, sizi düşündürən məqamları işıqlandıraq. Əlbəttə ki, bizə yazılan, bizə yönlənən sualları araşdırırıq. Daha çox hansı mövzuları gündəmə gətirməyimizi istəyirsiniz? Rövşanə Ağasəf qızı Instagram səhifəsində direktə inanın ki, o qədər suallar gəlir, o qədər mövzularla bağlı fikirlər bildirirsiniz. Mənim çox xoşuma gəlir və bilirəm ki, izləyirsiniz proqramımızı. Bu yaxınlar mənim Instagram səhifəmə daha çox qadınlar suallar ünvanladılar, fikirlər yazdılar ki, bax, yetəri qədər Instagram səhifəsində kosmetik vasitələr, müxtəlif yəni bu məhsullar reklam olunur bloggerlər tərəfindən. Saç bakımları, müxtəlif gellər, müxtəlif kremlər, dodaq boyaları o qədər reklam eləyirlər bloggerlər. Biz bilmirik ki, hansını alaq, hansı yaxşıdır, yeni-yeni məhsullardır. Məsələn, deyək ki, bu şəhərdə, Bakıda tanınmış mağazalarda bilirik ki, artıq orada yoxlanmış, adını qazanmış məhsullar satılır və burada elə bir problem olmayacaq. Amma bilmirik də, yəni Instagram səhifəsində hər blogger götürür, bir şey reklam eləyir və belə deyək də, o qədər tərifləyir ki, o qədər yüksək səviyyədə reklam eləyir ki, aydın məsələdir ki, o blogger oradan pul qazanır. Aydındır. Amma istər-istəməz xanımlar, elə evdar qadınlar da şəhəri çox gəzə bilməyən, o mağazalara gedə bilməyənlər, amma filan blogger bu reklam eləyirsə yaxşıdır. Alırlar və inanın ki, o qədər narazı məqamlara mən rast gəlmişəm. Mənim özümə də yazıb, Rövşan xanım, sən alın, bu məsələləri işıqlandırın, bu məsələləri gətirin gündəmə ki, biz bilmirik, bunlar reklam eləyirlər, alırlar, pul tökürük, filan eləyirik, axırda üzümüzdə bir problem yaranır, üzümüzdə, nə bilim, səpkilər yaranır, müxtəlif-müxtəlif problemlər üzə çıxır. Hətta bu yaxında bir neçə qadın yazdı mənə ki, sizcə kosmetik vasitələr xərçəng xəstəliyi yarada bilərmi? Çünki mənim Instagram səhifəmdə çox toxunuram bu xərçəng xəstəliyi məsələlərinə, yəni mənim özümün də marağımı kəsb eləyən bir məqamdır və öz həyatımda da yaxın doğma bir adamın yaşadığı bir xəstəlik olduğu üçün dəfələrlə qadınlarla marifləndirmə söhbəti aparıram ki, qidanıza, yeməyinizə, həyat tərzinizə yetəri qədər fikir verin, vaxtında həkimə gedin, vaxtında yoxlanın ki, bu ağır bəlaya düçar olmayasınız. İndi qadınlardan bir neçəsi yazdı mənə ki, bəs bu qədər reklam eləyirlər, bu qədər tanıdırlar. Sizcə bu xərçəng xəstəliyi yarada bilərmi? Ola bilərmi ki, biz xərçəng xəstəliyini tutaq? Hətta bu lazerlər, Aleksandrid aparatla bilirsiniz də, bu lazer epilyasiya aparatlarına qadınlar son vaxtlar çox ailədə olublar. Aydın məsələdir ki, gözəllik üçün lazımdır. Amma yetəri qədər narahatçılıq da var ki, görəsən, bu da xərçəng xəstəliyi yarada bilərmi? Çox maraqlı mövzu olduğu üçün, çox maraqlı suallar ünvanlandığı düşündüm ki, bugün məhz mən bu məsələyə toxunum ki, ümumiyyətlə bu reklam olunan məhsullar, gözəllik vasitələri hansı bir ağır xəstəliyə gətirib çıxarda bilərmi? Elə ona görə mən qonaqlar dəvət eləmişəm, bir-bir dəvət eləyəcəm. Mən istəyirəm ki, bizim onkoginekoloq Könül Mərdanovanı dəvət eləyəm. Əzizim Könül xanım, mənim efirimdə. Könül xanım, xoş gəlmişsiniz, xoş gördük sizi. Dəfələrlə studiyamızda olub, biz dəfələrlə Könül xanımdan qadınları marifləndirici istiqamətdə söhbət eləmişik və Könül xanımın, mən həmişə deyirəm ki, Könül xanım, siz o qədər gözəl, həm də rahat dildə, evdar xanım, ucqar kənddə bizi izləyən xanımlar var ki, biz onlara elmi terminlərlə danışsaq, onlar maraqlı olmayacaq, bəlkə də anlamayacaqlar. Amma siz o qədər bizim el dilimizdə, rahat dildə onlara izah verirsiniz, o qədər gözəl marifləndirirsiniz ki, və qadın artıq düşünür ki, mən yoxlanışa getməliyəm. Hətta ucqar kənddə yaşayan qadın belə düşünür ki, mən necəsə eləyim, yol pulumu düzəldim, pulumu, paramı düzəldim, avtobusa minim, gəlim şəhərə, mən gəlim Könül xanımın yanında və məsələ təkcə Könül xanımın ümumiyyətlə həkimlərin yanında bir yoxlamadan keçim, bir check-up yoxlamadan keçim. Və ona görə sizə təşəkkür edirəm bu gözəl, anlaşıqlı dildə izahınıza görə. Xoş gəlmişsiniz, necəsiniz? Xoş gününüz olsun, yaxşı, siz necəsiniz? Yaxşıyam, Könül xanım, çox yaxşıyam. Son vaxtlar hamımız, əlbəttə ki, biz son illərdə Instagram aludəşisi olmuşuq. Çünki bu həyat zaman bunu tələb eləyir. Və biz son vaxtlar, deməli, bu populyarlaşan, məşhurlaşan bloggerlərin, insanların, belə deyim də, şüuraltı təsirinə, adi bir, mən məsələn bu yaxında bir diş məcunu aldım bir bloggerin təqdimatında. Yetəri qədər qiyməti üstündə olan bir diş məcunu idi.
Elə reklam eləyirdi ki bu diş məcununu, mən əməlli başlı tora düşdüm. Od qiymətinə diş məcunu aldım və inanın ki, bir qəpiklik diş məcunu deyildi. Bu bizim bu marketlərdə aldığımız 3 manatlıq, 5 manatlıq diş məcunları milyon dəfə mənim aldığım o diş məcunundan yaxşıydı və inanın, axırda attım bunu qırağa ki, bu boş bir şeydir. Bunu elə təqdim eləyir, elə sırıyır insanlara ki, ya bir vicdanın olsun, bir insan, bizim cibimizə niyə girirsən? Reklamdır, anlayıram, sən pul qazanırsan, para qazanırsan. Amma belə demək ki, baxın, mənim bəyaz dişlərim, sənin bəyaz dişlərin hamısı implantdır. Heç özünki də deyil, mən bu blogerə deyirəm burada. Bəyaz dişlərim məhz bu diş məcununa borcluyam. Və sonra bəlli olur ki, onun öz dişləri deyil heç. Ağabbaq, yəni bu saxsı qaba oxşayan implant dişlər qoyub və o diş məcunu sırmaqla məşğuldur. Bizim əziz dostumuz da, sizin pasiyentiniz, sizin elə bizim efirimizdə görün nə qədər xeyirxah bir əmələ, savab bir işə imza atmışıq. Deməli, keçən ilə Space televiziyasında bizim verilişimizdə elə Köyün xanım da qonaq idi və mənim əzizim Tahirə, gəl buyur əzizim, Tahirə Məmməd qızı. Tahirə də bizim qonağımız idi və Tahirəni xoş gəlmişsən, əzizim Tahirə, xoş gəlmişsən. Əyləş, Köyün xanım. Xoş gördük, xoş gördük əzizim. Tamaşaçıları salamlayırıq. Xoş gördük, əyləşim biraz. Savabın ən böyüyünü. Hə, demək, indi belə qadın-qadına söhbət edirik də. Gəldi, Tahirənin də problemlərindən hamı bilirdi də, yəni onkoloji xəstəliyi var idi. Problemlərim var. Və o problemlərlə illərdir yaşayan insanlar var. Mən də çarpışıram, vuruşuram, amma mən peşəkkar və yaxşı adamları, yaxşı həkimləri axtarıram. Gəldi bizim efirə, deyib ki, dedim, Könül xanım super həkimdir də, yəni mənim anamın həkimi olub. Adını eşitmişdim, o deyir, İgidin adını eşit, özünü görmə. Mən, valla o adamı doktora aparana qədər, yəni mən eşitməmişdim, yalan deyərəm. Amma ki, getdik yanına, ondan sonra bildim ki, bax, belə, yəni, belə bir həkim var Respublikada. Belə bir pasiyenti varsa. Gəldi, gəldi. Sağaltdı məni. Tutdu, yedi, köy xam. Sabah gəlirəm, aybacı hara gödürsə, bir düyan görə bir. 2 gün sonra gittim də. 2 gün sonra uğurladım doktoruma. 2 gün sonra köylə dəyişirəm, deyir ki, bəs Tahirə əməliyyət elədim. Deyirəm, aybacı, olub bir düyan, bir yel dəyilsin də bir söhbətimizə. Bir verilişin havası geçsin də. Necəsən? Sən nə gözəlləşmisən belə, Tahirə? Neyləmsən? Hamısın birdən deyim, yavaş-yavaş deyim. Yavaş-yavaş deyim, makintoş birdən yanmasın. Sən belə... Yavaş-yavaş deyim. Birinci... Üzünü gözünü neyləmsən, ay, qız nə gözəlləşmisən sən? Onu da deyəcəm, açıqlama verəcəm. İlk dəfə Space-in efirində, məhz Rövşənli xanıma verilişində açıqlama verəyim. Ver, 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 ürəyimiz çəkildi, ver, görək neyləmsən, gözəlləşmisən, biz də ondan eləyək. Eləyək də, Kün xanım, necəyəm? Çox qəşəng. Çox qəşəng. Mən şəkillərinizi görəndə sizi tanımadım. Filtr deyil, ha? Yəni, Instagramda mən elə bilirdim filtrdir. İndi baxıram ki, filtr filan deyil. Aşağıda üzə gələndə dedim, hələ hamısın. Sən Allah, botoks gel eləmişsən sən özünə. Heç onları eləməmişsən. Onlar hamısını çıxartmışsın. Boş şeydir bu botokslar gelirlərin. Boş-boş şeylər. Onlar mən tamaşaçılardan üzr istəyərəkdən sənə sən deyə müraciət edin. Deyil, deyil, sən deyil, daha illərlə biz daha... Buradan artist eləməkdir. Kənarda sən, burada siz. Sən çox nadir hallarda tərifləyirəm, onu tərifləyirsən. Deməli, gel qoyurlar, 2 dənə buradan bir şey sallanır, bax, 2 dənə buradan. Ya, ellərin dostları, bilirəm ki, gəlib deyəcək ki, bu nə deyiləm sən, az nə gün desən, deyəcək. Yo, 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 sən çox göz, gözlərin necə gözəl olur, gözlərin, üzün, yanaqların. Nə vurmusan üzünə, bu blogerlər reklam elədiklərindəndir sən Allah, neyinə misən? Mən sənin o blogerlərindən fərqli olaraq... Necə diş məcunu sırıdılar ey mənə ye, od qiymətinə diş məcunu aldım ey. Sən aldada bildilər yəni. Mən təsəvvür edirsən, od qiymətinə, qız necə reklam elədirsə bundan yoxdur dişlərim. İnandırdı. İmplant dişlərini saxsı qab deyir, saxsı. Ah, bax, dişlə deyir, mən ah, bax, dişləri bu diş məcun, gedib almışam mən də. Sən inandın. Təsəvvür elə də. İndi bax, olmayanı yox, olanımı göstərəcəm. Tək görəyim, qulaqlarını da kəstiribsən. Belə doğramışam, bir də kameralar. Kamera, Tahirə xanım göstərəm, görə Tahirəyən göstərəm. Gözəlliyə bax, xarici aktrisalar oxşuşur Tahirə. Mənə buradan izləyənlər var, məni sevənlərim var. Aha. Onlara Hüseyin belə. Kəstirib tiktik. Buradan tiktirmiş, kəstirmişəm özümü belə. Deməli, bizim rejissorumuz İsfəndiyar deyir ki, mən illərin dostu Tahirəni tanımadım deyir. Tanımadım, mən deyirəm ki, İsfəndiyar mənim necəsiz, görəm ki, belə baxır mənə. Bu günlərdə bizim Amir Xəlil, Space-in dəyərli aparcıları, mənimlərlə olan dostum. Gəlmişəm Space-ə, Kün xanım, salam verirəm hamıya keçir. Deyirəm ki, salam Amir, necəsən? Deyir ki, salam xanım, siz necəsiniz? Deyirəm ki, Amir, uca siz oldun. Tahirə, sənsən.
İndi deyim də neyinəm. Kim yığıbsa səhvə, çox gözəl yığıb. Doktorun adını da demək istəyirəm reklamda, amma mənim şəxsi Instagram səhifəmi, TikTok-u izləyənlər üçün yaxın günlərdə zaten paylaşım eləyəcəm. Gizlətmirəm, bəzilər kimi demirəm ki, mən anadan gəlmə belə doğulmuşam. Üzgərmə əməliyyatı eləmişəm. Üzgərmə eləmişəm. 40-dan sonra dillər lazımdır da. Lazımdır ki, onxan. Ehtiyac olur. Ehtiyac varsa gəlir. Sənə var, lazım idi. Amma mən bütün xanımlara tövsiyə edirəm ki, baxım xanımlara vacibdir. Deyən, neçə saatlik əməliyyat elədin, sən belə üzünü dartdırdın? Haradasa bir 5 saatə yaxın. 5 saat əməliyyat, gözlərin də dartılıb. Gözüm tamam qaldırılıb. Qaldırılıb yuxarıya, hə. Türkü göz deyirlər. Türkü göz, bu dəb düşübü türkü gözündə. Sonra, mən onkoloji problemi olan insanlar xüsusilə bunu bilirlər. Könxam, siz mənə dəstək verərsiniz. Nə qədər yaxşı qalmağa çalışsan da çöküntülər yaranır. Dəri, mənim daha çox idi. İndi bu neçə il gedəcək sənin üzünlə? 10 il belə... 10 il rahat tahiri cavabımız olacaq. Belə kukla kimi cavabımız olacaq. Deyir, özümə söz vermişəm ki, qocalayana qədər... Elə bildim, deyirsə, özümə söz vermişəm, ərə gedəcəm. Yox, ərə gedməyəcəm. Ta bu gözəlliyi boşu havaya uçurtma da, hayıftır. Qoymaya belə uzaqdan belə baxsın. Bəlkə kirəşəsən? Yox. Valla, hə, bu cür gözəllik də qalacaq ortalıqda. Yox. Qeydəsən bir qəşəng qəyətə basan. Gətirəcəm ora. Təməlini o iddiamın, egomun təməl daşını qoyan mənim doktorum olub. Sözü sözə gətirəm. Gözəllik yaxşı idi. Hər bir qadın gözəl görünməlidir, baxımlı görünməlidir, özünə diqqət elənməlidir. Təbii. Amma daxilən sən sağlam deyilsənsə, daxilən səndə problemlər varsa, sən nə qədər mükəmməl botoks eləsən də, sən nə qədər yaxşı həkimlərin yanına geçsən də, daxilən yaranan o problem sənin zahir və üç cizgilər və yansıyacaq. Lütfən üzə yansıyacaq. Əlbəttə ki. Bir il bundan da bax yanınıza gələndə. Mən əslində, Rüşanə, bilirsən, məni illərdə tanıyırsan, dəfə-dəfə verilişlərində qonaq olmuşam. Bu qədər egolu. Mən o gün bir paylaşım eləmişdim. Məni çox sərt qadın kimi görürlər, təqdim edirlər. Yox, elə deyilsən. Ruhumu da tanıyanlar bilir ki, necə insanım. Amma İnsan əgər yaxşı görünmək istəyirsə, birinci özünü sağlam hiss eləməlidir. Mən Köyün xanımın yanında sən məni yönəldəndə sənin vasitəndən çox təşəkkür edirəm. Allah köməyin olsun ki, şükür ki, yaxşı həkimə yönəldirmək də bir savab deyil. Mən Köyün xanımın yanında çox əzgin idim, tamaşaçılar onu hiss eləməsə də, çox özgüvənim yoxudur. Qadınlar bunu daha yaxşı bilər ki, bir qadının özgüvəni yoxdursa, o özünü nə qədər gözəl göstərməyə çalışsa da gözəl görür. Və o özgüvəni itirmişdim, psixoloji travma almışdım. Mənim özgüvənimi Könül xanım qaytardı. Könül xanım, necəsiniz? Yaxşı özgüvəm. Çox danışdım, amma lazımdır Könül xanım haqqında. Yox, Könül xanım, yəni mənim güvəndiyim həkimdir, ona görə mövzuya uyğundur deyə. Bax, sən həm onkoloji ilə mübariz apardın, həm gözəllik. Və görürsünüz, mən xanımlara əslində göstərmək istəyirəm ki, bir qadın həyat uğruna, gözəllik uğruna, sağlamlıq uğruna savaşırsa, mütləq nə isə əldə eləyir. O çabaların, o savaşların sonu boşluq olmur. Qadın güclü olarsa, istənilən problemi aşmağa imkanı çatacaq. Hə, bəzən qadınlar qorxurlar, ay, onkoloji xəstəlikdir, ay, filan, üzdüm töküldü, filan elədim. Elə deyil, savaşın, mübarizə aparın və əmin olun ki, siz sağlamlığınıza və gözəlliyinizə qovuşa biləcəksiniz. Köyxan, biz gətiririk məsələn, son vaxtlar, bax, Tahirə deyir, sizə Instagramda elə bilirdik, filtrlandır, filtrlandır, filan deyir, gözəldir. Amma baxın, bugün qadınlar gözəllik uğruna savaşırlar. Gözəl bir şeydir, əla bir şeydir. Amma problem nədədir? Problem, bu heç, ayrı məsələ ki, qadınlar hamı bir-birinə oxşadırlar. Bu başqa, Tahirə, sən oxşamırsın. Oxşayıram. Yox, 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 sən doğrudan, yəni... Mən doktorumu buradan adın çəkməsəm də təşəkkürümü bildirəm, mükəmməl həkimdir. Amma bugün qadınları inkubator elə bir sanki, eyni sexdən çıxıblar, eyni dodaqlar, eyni gərmə qaşlar, eyni gözlər, çox bir bənzərlik var və təəssüf ki, individuallıq itib. Qadının individuallığı itəndə maraq da ona qarşı azalır. Çünki Allah dağılır, hər kəs fərqli-fərqli. Bu, ayrı məsələ. Baxın, Instagram həyatımıza necə daxil olubdur da? Zamanında bilirəm ki, sən işlətmirdin ümumiyyətlə. Heç işlətmirdim, son vaxtlar mən də indi ailədə olmuşam. İstə elə evə getdim, istər-istəməz. Darıxırsan ki, baxım. Birisi, darıxıram ki, baxım nə var. Bu, artıq bir qazan deyə, biz qaynayırıq. Həyatımızın bir belə deyim, keçilməz bir
vasitələrdən tarih istifadə edin falan. Baxın, qadınlar yetəri qədər də bu kosmetik vasitələrdən istifadə edirlər və son vaxtlar mənə o qədər suallar gəldi ki, Röşan xanım, nə istifadə edirsiniz? Hansı, nə bilim, əllikdən, kirşandan, belə deyək də, o pudradan, rubyanadan, belə deyək, istifadə edirsiniz? Bunlar xərçəng yarada bilərmi? Bugün biz çox istifadə edirik, çox ailədəşisi olmuşuq, botokslər, gellər. Köy xanım, gəlin bir açıqlama verir. Əziz qadınlar, bugün mövzumuz daha çox qadınlara yönəlik mövzudur deyə. Ekranlara yaxın əyləşin, mən İnstagramda da paylaşacağım. Baxın, suallarınızı bir-bir səsləndirəcəm. Mənim telefonuma gələn suallardır, qeydlər aparmışam. Söylürsünüz, bax bu bloggerlərin, nə bilim, müxtəlif məhsulları ki, reklam eləyirlər. Bahalı da deyilər, ucuz vasitələr var ki, o ucuz kosmetik vasitələr xərçəng xəstəliyi, dəri, belə deyək də, nə deyirlər də? Xərçəngi. Melanoma deyirlər? Melanoma xərçəngi. Melanoma xərçəngi. Artıq xərçəng xəstəliyi yarada bilərmi? Yarada bilərmi, Könül xanım? Röyşən xanım, bir daha dəvətinizə görə təşəkkürümü bildirirəm və hər ikinizin mənim üçün dediyiniz sözlərə görə təşəkkürümü bildirirəm. Çox xoşdur. Hər ikisi mənim patientlərimdir, xanımlarımız. Və burada əsas başlamaq istəyirəm ki, oktyabr ayı süd vəzi xərçənginə mübarizə aidir. Bunu deməsəm olmaz. Çünki bu ayda çalışırıq ki, bütün dünya ictimaiyyətini, xüsusən xanımların fikrini bir yerdə cəmləndirək. Süd vəzi xərçənginə mübarizə aidir və hər bir qadın qız evladı dünyaya gətiribsə, özü qadındırsa, nəzərə alsın ki, süd vəziləri var və bu xəstəlikdən tutulma ehtimalı var, ona görə müayinələrinə geçsin. Və çalışın, bu ay hamı süd vəzilərini yoxlatsın. Yoxlatmayanlar varsa yoxlatsın. Mən noyabrda istəyirəm gəlmə yoxlatsın. Yox, mən dedim yoxlatmayan varsa, qoy bu ayda yoxlatsın. Oktyabr ayı çəhraya... Mən sabah gedirəm. Çəhraya... Sənin ürəyin gedir. Könülü görən kimi yox. Efirdən elədi. Röyşən xanım, siz gəlmirsiniz? Mən gələcəm. Mən Tahirədən sonra. Tahirə oradadırsa çətin mənə yer olacaq. Mən bilmirəm. Yox, ona bilmirəm. Yəni, birinci öndən başlamaq istədim. Qaldı ki, sualınıza İnstagramda çox preparatlar, bu dərman preparatlarına da aiddir. Son zamanlar ona da fikir versəz, görərsiz. Kosmetik vasitələrə da aiddir. Adi diş məcunu deyirsiz. Yəni, onu blogger reklam elədi deyənə deyil də, bu diş üzrə mütəxəssislər var, stomatolog dediymiş, diş həkimlər. Siz onlardan da məsləhət ala bilərdiniz. Nəinki, məsələn, onu almaq. Məsələn, siz ona baxıb almışsınız, amma sizin kimi o deyir, axına qoşulub, nə qədər bunu eləyə bilən insanlar var. Ona görə, bizim də missiyamız ondan ibarətdir ki, xüsusən də ki, onkoloqların təbii ki, düzgün istifadə olunmayan preparatlar hər hansı bir başqa bir problemlərə yol aça bilər, hətta xərçəngə belə. Hər məhsulu da biz həkimlə məsləhətləşə bilməliyə, buna zamanımız, vaxtımız çatmaz. Təbii ki, amma ümumi genel götürsək, bir də ümumi desək, dəri xərçəngin yaratma faktoru sırf sizin dediyiniz kosmetik vasitələr deyil və yaxud da ki, bir çox sual, bilməm, o sualı verəcəksiniz, verməyəcəksiniz, amma mənim özümə çox gəlir. Gündəli iş zamanı və yaxud da İnstagram üzərində, doktor, mən kosmetik vasitələrdən istifadə edə bilərəmmi, saçıma boya qoya bilərəmmi? Bax, belə bir suallarla... Saç boyası ilə bağlı da yetəri qədər suallar var. Kimya terapiya almış, təbii ki, tərkibində kimyəvi, biz indi adını deməyəcəyik, müəyyən dərmanlar olan, olmayan saç boyaları var. Biz onları adətən xəstələrimizə məsləhət bilirik ki, bəli, bundan istifadə edin, tərkibində bu olmasın, məsələn, bu firmanın belə bir... Çünki bu sual adətən bizə gəlir. Yəni, kimya terapiya almış xəstələrə saç boyasını biraz ehtiyatlı seçməlidir. Ehtiyatla eləyirik, mütləq həkimlərinizdən məsləhət edirsiniz. Mənim təbii ki, indi mən burada ad çəkməyəcəm. Kimya terapiya alanlarda saç qalır mı ki, heç ki, o xanım? Yox, Röyşənə xanım, saç qalmır deyirsiniz. Yox, saç qalmır deyirsiniz, o kimya terapiyadan sonra saç çıxır. Siz elə düşündünüz ki, elə bu kimyanı aldı, oynandı, həyat bitdi, bitmir. Mən elə bilirdim ki, həyat bitdi. Bitdi. Bir xanım üçün saç ən vacib aksar. Saç və diş. Tahirə xanımın burada olmağı əslinə qalanda çox yaxşıdır. Tahirə saçlarındakı? Yarsı, hə? Yarsı, yox. Amma saçım var da. Saçım var, buraya qədər saçım var. Sən də kimya terapiya aldın da, hə? Mən kimya da almışam, şuha da almışam. Eyni problemləri mən yaşamışam deyə o xanımların o narahatlığını da, həyəcanını da başa çıxıram. Daha sonra istəyirlər, təbii ki, saç boyası istəyirlər. O saç çıxır, o xəstə orada bitmir. Mən bir tarixdə gəzdim, heç kim başa düşmədi ki, mənim başımdakı öz saçım deyil. Sadəcə... Həmşə görünən bir bəli elədim, amma inanın ki, indi efirdən deyəcəm, bəlkə doğmalarımın yarısı belə indi yəqin eşitərlər ki, mənim başımdakı öz saçım, qaşlarım belə, qaşım, kipriklərim belə. Amma qaşlarım çıxmadı deyəsən. Qaşlarım çıxmadı.
Bilmirəm, çox qəribədir Kün xanım, onu da bilmirəm nədəndir. Saç qayıtdı, yavaş-yavaş saç qayıtdı. Adətən qaşda çıxır, bəlkə sizdə hər hansı bir müdaxilə olub qaşa? Müdaxilə sonradan elədim. Sonra, amma qaş çıxmadı. Küpriklərim də tökülmüş, soğulmuşdu, amma sonra yavaş-yavaş yarandı. Amma sonradan, yəni bu da dünyanın sonu deyil. Yox, əlbəttə ki, dünyanın sonu deyil. Bax, Kün xanım, mən gələn sualları indi xatırladıqca deyəcəm. Bu günləri qadınların çoxu bildi, bilmədi, yeri gəldi, gəlmədi, kollagen preparatları qəbul eləyirlər. Ki, dəri cavanlaşsın, dəri gözəlləşsin. Bax, yoxlanırlar mı? Əziz xanımlar, mənə də bir ara tövsiyə gördük kosmetologlar ki, bəs bir az kollagen üçün. Dərinin bərpa eləsin, regenerasiya atsın daha güclə. O kollagenin xeyri varmı və yaxud ziyandımı və yaxud o kimyəvi tərkibi necədir? Xərçəng əmələ gətirə bilərmi? Reklamlardan sonra cavab alacaq doktorumuzdan. Əziz tamaşaçılar, reklamlardan sonra verilişimiz davam edir. Çox gözəl bir xanım. Mənə həmişə deyirlər ki, sən bir insanı, Kün xanım, çox istəyəndə onu elə ürəklə təqdim edirsən ki, o insana xüsusi münasibətin varsa, artıq o, yəni, belə də o tərəfbazlıq edirsən. Bunu mənə ömür boyu deyiblər. O dəqiq hiss olunur. Amma doğrudan da çox istədiyim, xətrini istədiyim, illərimin dostu, illərimin dostu Nigar İbrahimova ölkədə bir nömrə vizajist. Make-up ustası, bir nömrə, yəni məktəb yaradan, bunu digər vizajistlər istəyir, incisinlər, su içsinlər, özləri bilərlər. Mənə görə, yəni Nigar İbrahimova, o deyirək, o şkola yaradı, bax, məktəb yaradı. Özünə aid bir imzası var. Hə, mən Nigarı çox sevirəm, Nigarın dəst xəttini çox sevirəm. Həm də ki, o qədər gözəl rəssam kimi işləyir ki, qadınların üzərində. Bir-birinə bənzəmək yox, eynilik yox, üslub bilinir, tərzi var. Belinək baxanda bilirsən Nigarın üslubudur. Amma o, belə deyəndə, eyni o kopyalamır qadınları. Bir də insani dəyərləri var da. Gözəl, gözəl insandı. Nigarım, əzizim, xoş gəlmizə. Bir-birimizə rahat-rahat sən deyə bilərik. Çünki, gəlir. İllərimiz var, illərə dayanan gözəl günlər var. Xoş gördük, Əşənə. Xoş gördük, əzizim. Çox sağ ol ki, veriliş və dəyərli bilib. Gözəl qonaqlardan bir arada görmək istəmirsən. Tamaşaçılarımı salamlayıram, səni sevənləri salamlayıram. Çünki illərdir, yəni sənin verilişində çox yaxşı tərəfləri ilə bugünə qədər bir qadınlar bir ortama yığılanda, bax, Rövşənənin verilişini belə danışdı, Rövşənənin verilişində belə həkim var idi, belə gözəl tövsiyələr oldu və bu davam eləyərək, siz düşünürsən ki, var çox verilişlər, amma çox nadir bizim aparcılar var ki, onlar sırada başladı. Yəni, hər şeydə, hər şeydən başın çıxır, maşallah. Hər şeydən də gözəl, həm tənqidin yaxşıdır, həm yanaşman yaxşıdır. Mən də öz adıma deyim ki, çox xoşbəxtəm ki, o hürməti, o dəyərləri elə sizin üçün qoruyub saxlamışam ki, nəinki bir iş peşəkarı kimi, həm də bəzi şeylər var ki, onlar nələrdəsə üst-üstə gəlir ki, bugün ürək dolusu nədənsə mənim haqqımda söz deyirsən. Haqqın var sənin də ürək dolusu danışmağa, mən niyə deyəcəm? Çünki bugün hamımız şükür Allaha bir ictimai insanları görürük. Bugün bir balaca populyarlaşan kimi tarih, mən o vizajistləri də görürəm. 2-3 ulduzu bəzəməklə, 3 ulduzun üzünə, nə bilim, qaş çəkib, göz çəkməklə filanla, bunlar özlərinin dünya ulduzu kimi. Hə, dünya ulduzu kimi təqdim edirlər. Bunlar özlərini, mən anlaya bilmirəm, kim sanırlar, nə sanırlar. Amma Nigar illərlə adam ad qazanıb, imza qazanıb, yəni bir brendə çevrilib, mən bu xanımda o, ay, belə bir iddialar, filanlar, ay, belə iki ulduzu gedirsən, təkəbbür, təkəbbür, nə təkəbbür? Gedir ki, üç dənə qonşu ölkədə 2-3 müğənnini üz-göz bəzəməklə özlərini dünya ulduzu sayırlar. Nigarım, əzizim, yəni, bilirsən, bu təkəbbür insanı məhv eləyir, içindən qurt, bax, o xərçək yaradır, həmin o təkəbbür adam xərçək yaradır. Yəni, nədir bu? Bu nə deməkdir ki? Amma bilsən necədir? Yəni, mən hər zamanın gözəl işlərini vaxtında görmüşəm. Bu günləri gənclərə yol açıram və gənc qızlarımız, istəyir elə oğlanlarımız bu sənəti çox içdən sevənlər üçün elə ölkəmdə yetərincə görəcəyim işləri görürəm. Əgər evlat, ailə, qayğılar olmasa, əlbəttə ki, gedərəm mən də başqa bir ölkədə, aylardan, illərdən yaşayaram. O menicirlər üçün, o iş görən insanlar üçün sağda-solda gözəl qonaqlıqlar verərəm və istədiyim müğənnidə hədəf alıb, çünki buna çox gözəl bir zaman lazım, istədiyim müğənnidə hədəf alıb,
makyajımı da eləyərəm, götürərəm bir... Pulunu da qazanarsan, hələ bir... Əgər orada çünki pul qazanma yoxdur, orada sadəcə... Reklam, bəli, status söhbəti var, amma eləyən və bu günləri yenə deyirəm, mənim görəcəyim işləri, o insanlar eləyə bilməz, onların görəcəyi üçün də mən artıq ailəmi, körpə uşağımı qoyub başqa bir ölkədə yaşamalıyam bir müddət ki, istədiyim o əlaqələri. Doğma bacımın dünən Sıragin fotosessiyası oldu, mən Azərbaycandan kənara çıxıb gedib onu eləyə bilmədim. Baxsı ki, nud və soft makyajlar idi ki, İradənin hər zaman illərdən elə Space kanalında hər makyajı üçün mənə zəng elirdilər ki, biz də o makyajdan istəyirik, biz də onu istəyirik. Bugünə qədər də aktualdır. Amma gedib mən başqa ölkədə heç bacıma servis verə bilmədim. Elə İradədən danışmışkən, buradan İradəyə çoxlu salamlarımızı getirək. İradə çox gözəl ifaçıdır, çox gözəl. İllərdir başqa ölkədədir, amma insanın səsi, repertuarı, xatınlığı o qədər... O kalitəni saxlaya bir İradə. Qoruyub saxlaya bilir. Dinləyək, bəlkə elə yeri düşmüşkən bir İradənin gözəl bir musiqilərindən biri. Baxaq, izləyək.
ne güzel, İradənin güzel ifası, güzel sesi, alqışlar bir daha İradəyə, əzizim, səni öpürük, bağrımıza basırıq. Söhbətimiz nədir? Kosmetik vasitələr xərçəng xəstəliyi yarada bilərmi? Amma yalnız kosmetik vasitələrdən danışmayaq, Könül xan. Kosmetik vasitələr məsələsini indi Nigar söyləyəcək. Amma mən istəyərdim bir balaca sizin sırf peşənizə aid olan, niyə gətirdim ki bu reklam olunan filan, amma təkcə reklam məsələsi də deyil, bu qadınların iç geyimləri ilə bağlı, gözəl görünmək üçün qadınlar hər yola bəzən əl atırlar. Gözəllik 10-du, 9-du da 10-du deyil. Gözəllik qurban tələb edir artıq devizi ilə yaşayırlar. Şəhəni, sözü də kəsirəm. Mənim verilişimdə bir dəfə bir tanınmış aktör oldu. Qadınlarla bağlı söhbət eləyəndə dedi, kim qadını zəif görürsə, dünyanın ən güclü varlığı. Bir qadın ki, deyir, saatlarla 17 santimetrlik kablukda dik dayanır, o insandan qorxmaq lazımdır. Bu fədakarlıqdır, bu həqiqətən. Canıva qəst edilsən, amma gözəl görünmək istəyirsən. Qadın, bax, sinəsi gözəl görünsün, arxadan gözəl görünsün. Bugün bu artıq üzgərimə əməliyyatı, botokslar, gellər. Görürsün, botoks gel keçdi tarix artıq. İndi artıq üzgərimə əməliyyatı dəbə düşdü. Zəng şəkilləndirmə. İndi bədən şəkilləndirmə, belə daraldırlar. Belə bir o armut formasında qadınlar. 6 saat korsetdə nəfəs almadan dayanır. İndi nə qədər onun ziyanı var, yoxdur, deyə bilmərəm. Onun nə üçün mən Nigardan gözəllik yaradandı, gözəllik tərəfindən də. Amma sağlamlıq baxımından, Könül xanım, bunlar hansı fəsadlara yol açır? Baxın, korset sıxır-sıxır bütün adamın iç orqanları. Nəfəs ala bilmirsən. Hələ bu iç geyimləri, bu sinəni böyütmək filan. Buyurun. Gəlin tibbi yönümünü mən danışım. Gözəllik tərəfini Nigar xanım danışar. Tamamilə bayaq biz, Nigar xanım gəlməmişdən də Tahira xanım qəşəng bir söz dedi ki, adamın daxili gözəlliyi, daxili gözəlliyi bu xasiyyət söhbəti getmir. Yəni, sağlamlığı önəmlidir. Əgər söhbət qadından gedirsə, qadının orqanizm hormonlarla idarə olunur və bu hormonlar bizim dərimizdən, baxışımızdan, görmə qabiliyyətimizdən, saçımızın keyfiyyətindən hamısına təsir edə bilir. Sümük oynaq sisteminə, ürəyimizə, damarlarımıza, hərəkətlərimizə belə. Baxın, bəzən qadınlar aybaşı öncəsi, menstruasiya öncəsi çox əsəb olur, stres agresiv olur, özünə baxır, bəyənmir. Hormonların, yəni həmin qanda oynamaları hətta bax bunların hamısına təsir edə bilir. Və daxildən sağlamdırsa, yəni heç bir xəstəlik yoxdur. O hormonların bir yaratdığı fəsad yoxdursa, süd vəzisində, mədə bağırsaq sistemində, ginekologiyasında, qalxanvari vəzisində, bəli, ondan sonra xarici gözəlliklərini, istədikləri, özlərinə xoş gəlməyən bir defektləri varsa, onları aradan qaldıra bilərlər. Amma mən birinci, sizin dediyiniz kimi, sosial şəbəkədə bu xanımı görmüşəm, mütləq bu xanımı oxşamalıyam, dodağım, burnum, baxışım, nə bilim, bədən quruluşum, süd vəzlərimin quruluşu, elə bir şey yoxdur. Süd vəzlərini siz plastik elədirsiniz, kiçirtmə və yaxud böyütmə. Təbii ki, buna konkret suallara cavab verək. Süd vəzisinə implant qoyulması xərçəng yaratmır. Çünki çox vaxt Könül xanımın yaratmır. O yanlış bir fikirdir. Tahira xanım, siz xərçəng gediniz, necə əməliyyata gedirsiniz? Yəni, bunun rekonstruksiya deyilən bir anlayım var. Bəs kiçirtmə, böyütmə, bu hansı bir fəsad gətirə bilərik? Baxın, konkret cavab verəcəm. Plastik əməliyyatlar var, hansı ki, bir də var rekonstruksiya. Rekonstruksiya, yəni defekti bərpa etmək. Yəni, insan süd vəzi xərçəngindən əməliyyat olunubsa, mastektomiya dediyimiz süd vəzi tamam götürülübsə və bunun həyat keyfiyyətinə gələcəkdə və psixoloji olaraq ailə içi bir problemlər yaradırsa, onu rekonstruksiya edə bilir. Hətta müasir dövrümüzdə, əvvəlki dövrdə kimi çox mastektomiyalar döşün götürülməsinə getmirlər. Sadəcə tumoru, linfa düyünlərindən bir yerdə təmizləyirlər və yaxud da ki, mastektomiya da olunubsa da belə, həmin cərrahi əməliyyat zamanı implantlar qoyulur və yaxud da ki, uşaqlıq yolunda hər hansı bir sallanmalar varsa, bu həm psixoloji olaraq, həm sidi ifrazat sistemi olaraq, həm böyük bayraq getməyində bu qadında problemlər yaradır və bu da rekonstruksiya tələb edir. Bir var ki, psixoloji olaraq və qadın-kişi münasibətlərində yaranan problemlərdən olunmuş plastik cərrahi əməliyyatlar, bu plastikadır. Bir də var rekonstruksiya, hansı ki, qadın sidi axırtmadan dayandığı yerdə qeyri-iradi olaraq, yəni sfinkter idarə eləmir və sidi axırtma olur. Yəni, öskürəndə, asqıranda və yaxud dayandığı yerdə deyir, doktor, mən harasa gedə bilmirəm, sidik qaçırtma olur və mən bunu hiss eləmirəm, artıq məndə psixoloji travmadır, hətta mən evdən belə çıxmaq
istəmirəm. Günlərlə böyük bayra gedə bilmirəm. Dəstək eləyirəm uşaqlıq yolundan. Ondan sonra mən böyük bayra gedirəm. Defekasiya akıdı baş verir. Bu artıq rekonstruksiyanı tələb edən bir cərrah əməliyyatdır. Biz elə plastik əməliyyatlar deyirik də, amma bunun rekonstruksiya hissəsi var. Süd vəzlərinin kiçildilməsi. Buna da tibbi göstərişlər var. Əgər süd vəzləri həddindən çox böyükdürsə, piyilidirsə və qadının önə doğru əyilməsinin belinə ağrı verir, gətirməsinə səbəb olursa, kiçiltmə bu tibbi göstəriş. Yoxsa mən vizual olaraq süd vəzlərimi kiçildirəm və bunu başıma qoymuşam, edirəm. Elə bir şey yoxdur. Tibbi göstərişlər də var. Amma qeyimlərinizə də qısa süd vəzlərini. Düzgün seçilməyən iç qeyimləri. Biz bayaq reklam arasında Tahirə xanımla bir söhbət elədik. Yəni, qız evlatları süd vəzləri inkişaf eləməyə başlayanda və yaxud da ki, doğulmuş uşaqlarımızda da hətta bəzən nənələr, analar ilk günlərdə süd vəzlərini sıxırlar, travmaya məruz qoyurlar. O ki, transitor hallar olur yeni doğulmuş uşaqlarda, hormonların pik səviyyəsində və süd vəzləri şişir, bəlkə də bunu el arasında işlənlər olur. Sıxırlar ki, o süddür, qalıqdır, çıxsın, amma elə bir şey olmur, ana bətnindən evlada keçən bir şeydir. Düzgün deyil, travma. Qaldı ikincili cinsi əlamətlərin formalaşdığı bir dövr, hansı ki, hormonlar başlayır fəaliyyətə, artıq ovulyasiya başlayır və hormonlar süd vəzlərinin ikinci inkişafını təmin edir. Həmin moment götürürlər, süd vəzlərinə dar buz qayıtırlar, sıxan bir şeylər kimi olmaq. Və yaxud da ki, reproduktiv dövrdə, yəni bu ana olmaq dövründə olan xanımlarımız sıxan buz qayıtırların giyinməyi, sintetik geyimlərin giyinməyi, dar şalvarların, pantalonların giyinməyi, təbii ki, dərinin sürtünməsi baş verir. Biz çox təəssüf olsun ki, bizim qadınlarımız xarici cinsiyyət orqanlarını orqan kimi qəbul eləmirlər ki, hansı ki, bayaqdan xərçəngdən danışırıq, onun da xərçəngi ola bilir. Bir problem yaranır, hər hansı bir qarmandan fon dəyişir. Bir də gigiyenaya düzgün deyil. Düzgün, onu da qeyd edəyim. Çox gözəl bir sözləyiniz. Gigiyena qaydalarını, evlatlarınızı qızda. Üzü bəzəməklə deyil, makyaj elədik, qaşımızı, gözümüzü qaldırdı. Tam doğru. Düz demirəm, gigiyenik qaydalara riayət eləm. Üfunət iyi verən qadınlar olur. Mən heç kimi xətirinə dəyməzsin. Mən olub ki, keçmişəm, məhz bir mağazada, molda, bu əyinimizi dəyişən yerlərdə, soyunma qeymi odası. İnanın, qadının yanından keçmək mümkün deyil. Üfunət iyi, kanalizasiya iyi verən qadınlar. Nigar xan, bunlar, mən nətər qal, baxırsan ki, kosmetikası, üzü gözü, hər şey yerində, elə qəşə, dodaqlar da şişib və boyda. Amma bir qoxu gəlir qadından. Deyirə, bu yazıq, bunun ərməyir. Belə qadın belə iyilər olur. Təbii ki, maddələr mübadiləsini pozan bir xəstəlik olduğu üçün maddələr mübadiləsini pozan. Təbii ki, piyili xanımlarda bunların hamısında ola bilər. Mədə bağırsaqda. Valla eləsi də var ki, elə təmbəlik deyəcəm. Röşən xanım, Röşənən yaralı yerlərini. Gigiyenik qaydalara düzgün riayət olunmur. Heç qız evlatlarında düzgün riayət olunmur. Yəni, ana evladı təmizləyəndə belə bilməlidir ki, öndən arxaya doğru bu uşaq yulmalıdır və silinməlidir. Yəni, əksinə yox, bağırsaq çöplərinin uşaqlıq yoluna düşüb orada xəstəlik törətmək, infeksiya törətmək ehtimalı var və gələcəkdə başqa bir problemlərin, mən çox xərçəng demək istəmirəm cəmatı, yəni qorxutmamaq üçün. Yəni, xərçəng xəstəliyini yaradacaq əsas infeksiyaların, belə deyək də, onun yaratmasına səbəb yaradır. Bax, bağırsaq çöpləri düşür, uşaqlıq yolunda bir iltihabi fon yaradır. Gerpes iltihabi fon yaradır. Və bunlar da human papilloma virusunun inkişafına zəmin yaradır. Düzgün gigiyena qaydaları olmalı. Çox sayılı mayələrlə yummaq. Ona toxunacaq ki, dalbadal belə suallarım çoxdur. Çox informasiya. O informasiyanı mütləq alacaq siz də. Çünki çoxdur. Apteklərdə bu dəqiqə o gigiyenik var. Onu biz toxunacaq. Nigar xam, nigar deyək bir-birimizi. Çünki yenə edirəm mənim üçün o qədər əzizsən də olmasa. Nigar, demək, bir başa qadınlarla işləyirsən və bayaq dediyim o gigiyenik qaydaları riayət eləməyən filan. Yəni ki, dəfələr də gəlir üz gözünü bəzətdirir, filan qədər pul verir, amma yaxınlaşmaq mümkün olmur. Qadına belə qoxusu bir tərəfdən, ümumiyyətlə, saçını yumur, saçının yağı axır. Bax, təsəvvür edin, elə qadınları mən görürəm salonlarda. Kosmetik vasitələr, mən bilirəm ki, sən yaxşı
yaxşı keyfiyyətli, bahalı kosmetik vasitələr işlədirsən. Amma hamının ne gücü yoxdur da, biz bunu da olduk. Yəni, indi biz hamı geçsin bahalı kosmetik vasitələr, ucuzlu kosmetik vasitələrdən istifadə edənlər var ki, bu satılır da əldə, nə bilim, ucuz-ucuz, 2 manata, 3 manata, məsələn, dodaq boyaları falan. Səncə, bax, onların indi gözəl görünmə baxımından, əlbəttə ki, o bahalı ilə bir olmayacaq. Amma nəzərə alaq ki, insanların cibinə uyğun olmalıdır. Biz danışırıq ki, həmin kosmetik vasitələr xəstəlik yarada bilərmi? Sənin məsləhətlərini almaq istəyirəm. Qadınlar necə istifadə edir? O bahalıya gücü çatmayanlara, bir vizajist olaraq. Nədir məsləhətin? Əslində, ilk başdan çox gözəl vurğuladınız ki, gigiyenik tərəfləri olmalıdır. Ümumiyyətlə, qadınlarımız biraz səliqəyə, yenə deyirəm, doğru qulluğa fikir vermədilər. Bax, bir də görsən ki, bir qadın gəlir, kipriyi 10 gündür istifadə edib və o kipriyitən də elə gəzir. Yəni, onun gözünün üstündə demək olar ki, özünün daşıya biləcəyi yükdən əlavə bir yük var. Zaten bunu qoyan bir make-up artist, kimsə, vizajist, bunu qoyur 2 gün, 3 günlük. Bundan artıq qoymur. Mən sonradan bir aylıq taxma kiprilərdən danışmıram. Bir günlük kleydən istifadə ondan danışıram. Görür ki, bir dənəsi düşür, götürür onu kleyləyir, üst-üst-üst-üstə. Bu zaman gözündə yaranan istəyir hər hansı bir infeksiyadır, bilmirəm, cürbəcür xəstəlik növlərdir. Bunun səbəbkarı ilə qadın birinci özü olur, yəni xanımımız. Ki, niyə? Burada ekonomiyadan istifadə edir ki, mən biraz 3 gün sonra yenə gedib kiprik qoydurmayayım. Və yaxud da istifadə elədiyi kosmetikanı. Əgər biz bunu açırıqsa, hər bir istəyir fluid tərkibli tonalin olsun, istəyir pomada olsun, istəyir ənliyi olsun, kirşan olsun, onların üzərində ya 12, ya 24, ya 6 deyilən qapaq açıq bir yazı var. O deməkdir ki, sən bunu bu müddət ərzində zamanla istifadə eləməlisin. Əgər 4 fəslə görə biz xüsusi kosmetikamızı istifadə eləsə, istəyir bunun malaçikosu deyim, istəyir bunun tonikini deyim, göz kremini deyim. Burada da istifadə eləcəyimiz, əgər açıqda qalırsa, biz onu özünün öz karobkasında... Yəni, qapın üstündə 6 ay yazılıbsa, qapaq açılandan 6 aydan sonra istifadə eləmək olmaz. 10-15 gün sonra onu istifadə eləməyin, onu mütləq şəkildə yandırın, atın, yəni çöpə atın. Və yaxud da ki, pomada vurur, görür ki, tərkibi belə bir az iyi gəlmiş kimidir. Bunların axtar kimi də efir yağlar olur və zamanı keçdikdən sonra o iyi verir. Bu zaman onu qəti istifadə olmaq. Bu da həm daxilimizə zərərdir, həm dərimizin alerji olmağının ikinci fəsad yaranmağına zərərdir. Yəni, bu kimi şeylər, deyək ki, deyirsiniz ki, gedib bahalıya gücü çatmır, orta qiymətə də sertifikatda olan ucuz kosmetikalarımız var və şükür Allah ki, ölkəmizdə buna aid qarışıq kosmetik mağazalar var. Hansı ki, 2 manatlıq da dodaq qələmi aldığı zaman onun da lisensiyonunu, sertifikatı olan mağazadan alsın. Digər olur mu sənin müştərilərindən, yəni o salona gələndə ki, bu bahadır, mənim buna gücüm çatmayacaq. Biraz ucuzluq kosmetikadan istifadə eləmək üçün. Eləyirik də, amma məndə ucuzluğa əlim niyə gəlmir? Biz bəzən zamanla o 20 il, o 25 il bundan öncə orta qiymətli kosmetikadan başlamışıq. Çünki o zaman profesional kosmetika növü Azərbaycanda yayılmamışdı. Bizim istifadə elədiyimiz markalar demək istəyirəm. O zaman da biz sadə sıradan bir, amma yenə də hər zaman üstü tozlanmış, sədərəkdən, binədən almırdıq. Çünki o zaman bilmirsən, o bayırda hansısa bir polkanın üzərində günlərdən qala bilər, günəş altında qala bilər, hər hansı bir reaksiya gedə bilər. Biz gedib oradan almırdıq. O zaman da bizim xüsusi 2-3 dənə, yenə deyirəm, kosmetik mağazalar var idi. 28-də balaca mərkəzlərdə gedirdik, alırdıq və bilirdik ki, üstü tozlanmış, vaxtı keçmiş deyil. Sabah gəlib deməyəcəksin ki, bu maskaranın və yaxud da bu kirşanın mənə müştərimə bir göz infeksiyası saldın və yaxud da ki, üz. Çünki o ucuzluğunu da aldığımız zamanlarda biz keyfiyyətinə baxırdıq ki, bu bəlli bir mağazanın markasıdır. Yəni, ucuz markalarımız da var ki, hansı ki, onların içindən elə 2-3 dənəsi var ki, böyük markalara fora verir. Belələr də var. Yəni, o deyil, düzgün peşəkarlıqdan yanaşsan, ucuzluğdan da gözəl bir iş yarada bilərsən. Gözəl, bax, bu qədər yaxşı kosmetik vasitələr, reklam olunur filan. Amma gəlin bugün, mən, baxın, qadınlarımızın, hə, gözəl qadınlarımız, amma mən, məsələn, indi hamımızı görürük də, qadınlarımızın bəzən elə bir vəziyyətdə, bərbat bir vəziyyətdə, gülünc bir vəziyyətə qoyulmuş qadınları görürəm mən. Mən şoka düşürəm ki, bu qadın evdə özünə güzgüdə baxıb çıxmır çölə. Bəzən əməliyyatlardan da kosmetikanı qarışdırırlar. Hamı bir-birinə baxır. Əməliyyat bir tərəfə, əməliyyatı bərbad eləyən həkimlər, o bir ayrıca bəladır, bununla bağlı mövzu eləyəcəm və canlı efirdə istəyəcəm ki, zəng eləsin tamaşaçılar. Onları bərbad günə qoyan həkimlərə ilə biabır eləmək lazımdır ki, o həkimlərə bir də getməsinlər. Dəhşətli bir şeydir. Bir də görsən, İdir, qaldıram. Hər yeni şey, mən indi toxunacaq, mən özümünü... Burada yığılan yablıçqaları neyiniyək? Bunu kəstin, qaldırdım və bunlar
Yəni, ümumi komple dəyişsə yeri gəldi, gəlmədi. Kosmetologlar, vizajistlər doludur Instagramda. Bax, hamı özünü reklamla məşğuldur. Bu mikrobilding deyilən bir mikrobilding də nədir? Ondan danışacağam reklamlarda. O bir bəladır. Yoxdur. Baxırsan, qadınlarda qaş tapmaq mümkün deyil. Təhrilət və səndən uzaq. Olanlar da. Reklamlardan sonra, əziz tamaşaçılar, mənim 3 gözəl xanım qonağım var. Hər üçü yetəri qədər öz sahəsində uğur qazanmış, ictimai insanlar, xanımların inandığı, güvəndiyi, məsələn, vizaj sahəsində mən desələr bir nömrə Nigar İbrahimova, yəni gələcəm Nigarın yanına. Düzdür, salona getməklə heç aram yoxdur, Nigar. Heç aram yoxdur, heç vaxt da yoxdur. Suyu da ayaq üstə içirəm. Amma yəni, qızımın toyuna bəzələndə söz verirəm, sənin yanına gələcəm, bəzələcəm sənin yanında bəzələcəm. Tahirə, gözəlisən, hər şey yaxşıdır. Və Könül Mərdanova, bizim onkoginekologumuz. Davam edirik. Demişkən, qadınlarda qaş məsələsi. Deməli, mikrobilding dedilər, bir dəfə gəl sənə deyək. Dedim, mən yaxşı eləyətdə görək bu nədir. Mənim öz qaşlarımdır, məndə problem yoxdur. Bir balaca bu tərəfdə tökürmələr var idi. Hə, nəyəsə, gəldi elədi, özü bağlı elədim. Deyim ki, ucuz elədim, yox, filan qədər pul verdim. İnanışı da ondan sonra qaşım çıxmır. Qaş tapmıram mən. Dəli olmuşam. Çün soğanağını zədəliyir. Kəsirlər. Bu təzən şəhər nə çıxır, hamı qaçır. Nə yaxşı ki, mən üzümə gel, botoks, belə şeylər eləməmişəm. Mən nə yaxşı ki, bunlardan hələ ki özümü saxlayıram. O yeri də deyim də, bax, mən həm əməliyyat eləmişəm, həm xərçəng xəstəliyi ilə. Gözəlləşmək istədim. Yaşımla mübarizə apardım. Amma indi xərçəng xəstəliyin nə ki? Amma indi xərçəng gəlsin, onunla ki bir zarifat eləyə bilməzsən də, onunla mütəmadə həkimlərlə təmasda olmalısan. Könül xan bayaq mənlə bir balaca belə deyim də, giləyləndi ki, sən haradasan. Mən həqiqətən buradan birinci... Üzümü qaşımı, üzümü buradan xanımlara üzümüzü... Baxın, belə patentlərimizdə var. Bayaq deyir ki, özümü düzəldirsən, bəs... Axı, mayən... Mən daxilimi yığdırmışa. Sən narahat. Maşallah. Bir başa razvaldır, başım razvaldır. Oradan birinci sağlamlığımı nəzərə aldım, doktorumun yanına getdim. Amma həkimin yanına getdin. Əməliyyat olduğun hansısa bir problemi aradan qaldırdım. Bu o demək deyil ki, həkimlə əlaqəvi kəsməlisən. Elədir, doktor. Tam doğru. Bax, buna da toxunaq elə demişkən. Mütəmadə həkimlə təmasda olmaq lazımdır. Əməliyyat olundular mı? Həkimə getmək istəmirlər. Yəni, bununla bitdir. Üzülsən də ki, uşaqlığını götürmüş xanımlar deyir, biz getmirik. Elə bir şey yoxdur. Mütləq mütəmadə getməlidir. Növbələrdə dayanmaq. Salonumda mənə zaman ayıran bir usta tapa bilmədim. Demək, xanımlar istəyəndə... Orada da növbə var, sizin də növbə var. Mən Könül xanımın yanına gedəndə... Bana düşmək olmur. Düşmək mümkündür. Ben girəm ki, çəkilişə gəlmişəm. Mən yığıram elə asistent alıb. Keçirəm ki, müsahibəyə gəlmişəm mən. Məni kim tanıyır, məni kim tanımır? İnstagramdan, şəxsi telefonuma, nə bilim, oradan-buradan tanıyanlar, oradan-buradan nömrəmi tapanlar... Tarih, nə olar, qurban olum Tarih xanım, mən Könül xanımdan tanışıram. Mən onu... Prodüsü işlədək ki, o faiz işlədək. Ya, yollur, arada deyirəm ki, qız mənim telefonuma bir də daha cavab verməyəcək. Verirəm telefonlara. Telefonlara da cavab verir. Həqiqətən yaxşı həkim, peşəkar həkim insanı o ağır vəziyyətdən çıxarda bilir. Sən qaşların hara gedir? Həm psixoloji, həm tibbi də. Mən birinci sağlamlığımdan başladım, sonra keçdim ki... Elə olur da, mənim doktorum mənə öyrə öyrədi. Amma Rövşanı... Qaşları kimyoterapiya da tökülmür. O artıq mənim səlahiyyətim və istəyim daxilində deyildi. Kim eləyib, amma yaxşı eləyib. Təzə eləmişəm. Adını deyə bilməyəcəm, səhifəmə baxacaqlar. Mənim qaşım demək olar ki, qalmadı. Tamam töküldü və kipriklərim axır vaxtlar gəlib, kipriklərim düzəlib, amma qaş gəlmədi. Qulaq, indi kipirlərin özünkü deyil bu heç. İndi məsələ ondadır ki, bax, Nigar əzim, bu çox körlüyürlər. İndi özü oğlanlar başlayıblar. Oğlanlar da bu gözəlliyi hiss eləyə bilərlər. Amma bu qaş yaratmaq onların deyil. Deməli, götürürlər, çirtiyoz çəkirlər də, yəni insan. Bu gözün üstünə də bu eyeliner olur, eyeliner, doda. Bu günlərdə mən bir dənə yerdə olmuşam, at çəkməyəcəm kişilərə deyirik. Normalda əvvəllər xanımları çox deyinirdilər də, deyirlər, xanımlar salonda çox vaxt aparırlar, çox pul xərcləyirlər. Demək, baxıram belə, otaqda adam var, sənə dediyin kimi, mən çəkilişə gəlmişəm, tez gedməliyəm axı. Deyir ki, xanım, xanım olanda bir küncdə də oturursan, tez bir təhər həll eləyirlər də. Deyir ki, xanım, ora girə bilməzsiniz. Orada kişi var, belə baxıram, deyirəm ki, qaş ustasında. Deyir ki, kişi xeylağı qəşən səliqə ilə şəkil çəkib. Ki, mənim qaşıma belə olmalıdır. Mənim qaşım belə olmalıdır. Yəni,
Lazer otaqlarında bu dəvə kişilər maşallah. Ona normal baxıram. Səliqə lazımdır. Yox, olsun da nə, heç nə təmizlikdir. O təmizlikdir. Amma bu qaş, əvvəllər, bizim show biznesin, buradan heç kimi xəst... Deməmişdim, demişdim ki, özümə söz vermişdim, heç kimlə işim olmayacaq. Amma qoy deyim də bir az. Deyim, hə. Elə çoxuna aiddir, 89%. Kim qaş ediblər özlərinə? Qaş da düzəldiblər. Üzdə düzəldiblər, dodaq da düzəldiblər, botoks deyiblər. Hamı da deyir ki, mənim anam məni belə doğub. Kişilər deyir. Mənəm, mənəm deyən, o qeyrətlə, namusla danışan bəzi show biznes nümayəndələri var. Hamısı botoks eləyiblər. Hamı da vaxtında bir-birinə lağ eləyirdilər. İndi kim yazacaq orada mənə, yığacaq yıxsını? İstəmirlər də, biraz axı müğənni. Əslində, pis baxmıram, ha. İradi görünməli, müğənni. Yox, iradi dedim. Botoksli kişi olsun, iradi görünməli. Əslində, pis baxmıram. Səhnədə olan insan... Botoksli kişi zaten qeyradi görünəcək. Yox, səhnədə olan insanın elə mənə normal baxıram. Axı, indi adi insanlar da bunu eləyirlər. Valla, salonlara gedin, müəyyən o klinikalara gedin, bu saat kişilər də bunu eləyir. Yəni, əvvələr xanımları çox... Üzrə botoksda şişirt ortalığa yəni... Qoy eləsinlər, sənətdə olan müğənnələr eləsin. Sənətdə olanlarla işimiz yoxdur, əslində, eləsinlər. Sənətdə olanlar eləsin, onlara yaraşır. Nigar xan, bu min dənə bir şeylər çıxır. Bu qadınlar dodağına, gözünə, onu çəkirlər, bunu çəkirlər və naşı ustalar... Ay Allah, deməli bir yaxın... Sonra da onu sildirmək üçün Almanya texnologiyasından lazer aparatı axtarırlar. O acıya dözürlər. Niyə axı, biz əşəkdəcə gələndə naşı ustalara ucuzlu başa düşdürmək imkanı çatmır. Vacibdir ki, gözün üstündən də buradan liner, dodağın qıraqlarına liner çəkdirlər. Sonra da o liner gəlir çıxır qaşın bu tərəfinə. Valla pis görünürlər. Allah haqqı yaxşı görünmürsünüz. Valla gör, bir yaxşı qadınlar nə qədər özlərini, elə bilər qəşək görünürlər. Bəzən vaxtından tez eləyirlər və doğru olmayan peşəkara müraciət eləyirlər. Siz necədir? Siz tərinləliyyatlarım. Döndü bilirsiniz nəyə? Bizim doktorumuz mənə anlar. Bu günləri telefonla danışırlar, deyək ki, mamamla. Xalam deyir ki, filan dərman mənə ilə yaxşı elədi. Götürür o da dərmandan içir. Dərhal. O ona deyir ki, mənim qarnım üçün bu dərman yaxşı idi. Arıqlamaq üçün bu çay yaxşı idi. Bax, o kolagen məsələsi deyir. Niyə kolagen içirlər sənin pasiyentləri? İçirlər, ha. Gələn müştərilərimiz içirlər. Öz başına içirlər. Öz başına. Muayenədən keçirlər Paylaşım edirsən ki, mən bunu içmişəm, mütləq sizdə edirsən. Bizə bilmədi qadınlar. Vitaminlar, cürəbəcür vitaminlar, onların bir xeyri var. Onların tərkibində elə vitaminlər var ki, hətta xərçəng xəstəliyini artırır. Yarada bilər. Ya da çoxalda bilər. Hətta xərçəng xəstəliyini. Bir qısa bir könül xabidən cavab verin. O mayələr satılır apteklərdə gigiyenik qadınlar üçün. Olmaz. Serumlar. Olmaz. Olmaz, əziz xanımlar. O serumlar, yuyunma, yəni ki, gigiyenik vasitələri. Yoxlanmadan. Qoxunu aradan qaldırmaq üçün yenə həkimə müraciət eləmək lazımdır. Uşaqlıq yolunda qoruyan infeksiyalar var. Siz yoxlanmadan, düzgün analizlər götürülmədən sizi qoruyan infeksiyalar da yuyub aparırsınız. Mən xanım, gələcəm yanıva. Çünki belə çağatdın, belə əməliyyat elədi. Bəs əməliyyatdan sonraki prosedur var. Yenə də müayənəyə getməlisən, yenə həkim yoxlamalıdır. Bəlkə balaca bir xırda problemdir. Sən zamanında ona müdaxilə eləmirsən. O çoxaldır, böyüdür. Həkimə də problem yaradırsan, özü də problem yaradırsan. Nigər, olubmu müştərilər geriyə dönsünlər ki, məsələn, üzümdə allergiya yarandı, etdiyiniz bu kosmetika. Olub belə bir şeylər? Dəri həssaslığı üçün biz ilk növbədə hər bir kosmetik vasitəni mütləq probaydan işləyirik. Yəni, bu qulaq nahiyyəsində ən yaxın bizə məsafə olaraq burada prob eləyirik. Əgər baxırıq, zatən bizim də artıq anlayışımız var, peşəkarlığa dayanır bu. Baxırsan ki, bu onun üzündə allergiya verə bilər. Və yaxud da allergik olan dərilər üçün ilk bazıvı kremlərdən istifadə edirsən. O çox zamanlar saçlarında istifadə olunanda açıcılar olduğu zaman allergi olur. Boğulma və iraq olsun. O saç boyaları da biraz belə. Kliniki vəziyyətdən, yəni ambulansa qədər müraciət eləyəcəyin bir vəziyyətdə müştəri ilə mütləq təmasda olursan, mütəmadi danışırsan, tablet varsa tabletini çizdirirsən, nə bilim, bir də görsən ki, yəni ehtiyacı olan şeylər deyirsən və yaxud da deyirsən ki, sənə qətiyyən boğulmaz, həyat təhlükən var. O zaman o artıq ağardıcı saçların, ağırmalarına çıxmalıdır. Son vaxtlar qadınlar aşırı qədər meyillidirlər bu kimyəvi, saç boyaları, kosmetika. Bilirsiniz necədir, saç boyadan getmirik. Hara baxırsan ya blondinka saçlardırlar, hansı ki onları yaşlı görsədir, gözəl görsətmir. Əgər bronzsansa, bəlkə sənin hansı bir göz rənginə, qaş rənginə uyar. Əgər fəsil dəyişkənliyi varsa, deyirsən, soyuq tonlardan çıxırıq, isti tonlara giririk. O səfər artıq sən yüngül lazım olan şeylərdən istifadə elə. Yəni, bir aydan bir salonlarda və yaxud da evdə, güzgü önündə istədiyimiz rəngə keçdiyimizdə saçımız da zədələnir, dərimiz də zədələnir, ağzımıza gələni eləyiriksə,
özümüzə aid olmayan artıq işlər də məşq oluruq. Yəni, bu aşırılıq qadınları gözəlləşdirmir. Bu da bir psixoloji problemdir. Mənə inanın da. Xəstəlik gələsə, maniakal dərəcədə meyillidirlər. Bir şey də əməliyyatlar, maniakal dərəcədə mikrobilding, nə bilin, kipriylər. Mikrobilding deyirsən, bu o qədər bəlkə böyük mənada fəsad verməyə bilər. Amma özlərini mən hamıya aid eləmirəm. Təbii ki, onların içində kifadır. Kosmetolog həkim sözü yazırlar səhifədə hamı özlərini. Bugün 6 ay gedib hansısa bir yerdə kurs keçən adam Instagram səhifəsində yazır. Doktor kosmetolog. Sən özü və Könül xanım da doktordur, sən də doktorsan. Sən özü və necə doktor deyə bilərsən? Sən nə ixtiyarın var ki, 6 aylıq kurs keçən insan özünə doktor deyə bilərmi? Statusu qoyuruz özünə. Haqqı var mı? Doğrudur mu? Yox, doğru deyil. Və həmin o kosmetolog bəzləri, kosmetolog, yaz kosmetologam, həkim kosmetolog başqa şeydir. Həkim kosmetolog da yenə də tibb universitetinin həkim diplomuna sahib olmalıdır ki, buna görə cinayət düşür, valla cinayət düşür. Buna bir diqqətlə hər okuyanıza. Kosmetologiya sayəsində deyil, həkimlərimizdə də var. Tibbin hər bir sayəsində. İldən ilə bunlar artırırlar, eyniniz artırırlar. Demək, mən onun fəsadını yaşayan bir insan olaraq. Başqaları deməz, mən deyirəm. Mən bu əməliyyat vaxtı dodamda olan geli çıxartdırdım. Sən nə qədər problemin var? Problemin buydu. Demək, mən spesə vaxtı ilə burada veriliş aparan vaxtı mənə həvəsə gətirdilər. Həvəsə küyə düşürsən axı bayaq dedin. Bax, o küy məsələsi. Mənə efirdən elə bir yaxın rəfiqəm götürdü, apardı kosmetolog yanına və mənim dodağıma, balaca dodağıma elədik böyük ki, efirdə lazımdır. Və o, illər sonra fəsad verdi. Yəni, süni gel, bilmirdim axı, indi fərqindəyəm. Polimer. Bəli. O, dodağa bura vurduğum. Əydi sən dodağını. Nəinki əymək, dodaq illərdən sonra... İçində noxud şeylər verir. Yumru-yumru yumrulaşma başladı və yavaş-yavaş qalxdı bu hissələ. Bizim sənət adamlarında da var idi. Mən o əməliyyat vaxtı, bu dəfəki əməliyyatımda onu da çıxartdırdım ki... İndi də bədən şəkilləndirmə əməliyyatıdır. İndi də, Könül xanım, bədən şəkilləndirmə əməliyyatı, qadınlar küyə düşüb. Bədən şəkilləndirməyə pul verirlər. İnstagramda haranı açırsan, belə olub bu boyda. Üz görmürsən artıq. Bel belə, arxa nahiyə belə. Bel belə, yəni, belə deyək də, özdə fırlana-fırlana qalır o... Bilərək də görsədir. Hə, göstərir. Bir oranı çək. Hə, buranı çək, oranı çək. Başa düşdüm, yaxşı. Bu da bir xəstəlikdə, belə şey yox. Bu qədər ağır şey daşımaq olar. İnsan başdan ibarət olur, insan bədəni... İnsan ancaq, yəni, belə... Qabarit. Qabaritdən ibarətdir. Qabarit olur. Yəni, bu nə deməkdir ki? Bu bədən şəkilləndirmə dəb düşüb, küyə düşüblər. Rövşanə, əvvəllər səhnə adamlarını çox qınıyırdıq. Hamı, mən, sən, hamımız deyirdik. Müğənni belə. Valla, səhnə adamların adı çıxıb. İndi müğənlilər, o yazıqların adı çıxıb. Cərrahlarımız var ki, doğrudan da hocadılar. Amma o, bəlkə də burun üzrə gözəl peşəkar həkimdir. Bilmirəm, üz gərmədə və yaxud da üzr istəyirəm sinə əməliyyatında. Bir də görsən ki, cərrahdırsa, bunun icazəsi varsa, yanda da anesteziologu varsa, bu adam gedir bədən şəkilləndirmə işi də görür. Yəni, insan həkim olaraq güvənir, amma bu, onun estetikanı hiss eləməyən həkimdir. Lütfü, özünə aid olan peşəsinlə məşq olsun. Burun eləyirsənsə, burunda mükəmməlcə. Çoxdur gələndə bədən şəkilləndirib yanınıza gələndə. Çoxdur və çox eybəcərləridir. Eybəcər görünürlər. Yəni, insan bu qədər yerdə olar, yəni insan figurası yerdə olur. İnsan gözəl bədəndə, gözəl qabarit biraz hündür olar, talə incə olar. Bir də ki, ondan sonra da kökəldikcə elə bir piyora yığılır. Tökülür ora. Dəhşətli bir şey. Yəni, həkimlərimiz də. Çünki başqa yığılacaq yerlər yığılır. Hansı yerdəki imkan dartılır. Çox iyi bəcər görünür. Pres deyirlər, yığılır, tikilib. İdmanla məşğul olmağa təmbəlliyə eləyirlər. Sağlam qidalanma. Sağlam qidalanma və sağlam idmanı qoyaq qırağı sağlam həyat tərzi. Yürüyüşlərini belə eləsələr. Mən hər gün öləm, qalam, qış, qar, yağış. 10-15 min addımımı eləyirəm, artıq illərdir, illərdir. Maşallah, elə ona görə də naturalisən. Bir dənə bir şey yoxdur da, Nigar. Doğrudan, mən ümumiyyətlə heç nə eləməmişəm indiyə qədər. Gözəlsən də. Amma bir də xanımlar evlərində, sən əvvəllər bizim bu dədə-babalardan belə görmüşük də, xanım evinin xanımı da olar, qulu da olar, nökəri də olar. Hamı indi fəsud, bir telefon əllərində var, yeməyi də bugün evlərinə gətirirlər. Yeməyi belə pişirə bilmirlər. Pişirə bilmirlər, yoxa, pişirmək istəmirlər. O da gətirir xəstəlikləri. Qısa cavablar alacaq, vaxtımız az qalır. Könül xanım, qısa lütfən cavabla bir. Xərçəng xəstəliyini əmələ gətirən hansı səbəblər ola bilər? Təbii ki, bunun ispatı yoxdur ki, 100-100 budur. Qısa-qısa sayaq, qadınlar qadın olmağımız, yaşımızın ötməyi, müayinələrə düzgün getməməyimiz, bayaq qeyd elədiyimiz düzgün həyat tərzi keçirtməmək, yəni oturaq həyat tərzi, fast food qidaların yeyilməsi, bunlar
yarada bilər. Genetikasında stres, əsəb, genetika, dediyiniz kosmetik vasitələr sırf birbaşa yaratmasalar da belə dolay yollarla bədənə daxil epilyasiyası. Lazer epilyasiyası yaratmır dermaqatından. 15 yaşından yuxarı qız uşaqlarına lazer epilyasiyası etmək olar mı? Olar. Olar. Bütün nahiyələrdə. Olar. Mən bu yaxınlarda bir müayinəyə getdim. Sonra mən köyün xanımı kəşf elədim. Belə sizin elə efir vasitəsilə bəzi dialoqlar elədim. Deməli, ginekoloji müayinədə mənə deyildi ki, papiloma 17 filandır da. Mən ona çox boş baxdım. Dedi, ola bilər ya, yəni bu keçici də olur və yaxud da ki, immunitet düşən zamanı qıcıqlar oyanır. Mən orada həkimdən indi Könül xanım eyni şeyi təsdiqləyər. Dedi ki, 17 yaşında qızlara belə sırf bu müayinəni eləmək vacibdir ki, əgər papiloma virus varsa, bunu yəni ginekologun dediyini deyirəm, o artıq böyüyə də bilər, arta da bilər onkologiya və o artıq onkologiyanın birbaşa yaradıcısıdır. Və mən dedim ki, doktor, mən buna boş baxıram. Könül xanım dedi, heç də boş baxma. Bu artıq... Müalicəsi var mı onu Könül xanım? Ümumiyyətlə, əgər dediyi tipi çıxıbsa, birbaşa kolposkopiya müayinəsi və onkoloji testlər olunmalıdır. Yəni, gözləmirik. Və həmin papilloma virusundan qorunmaq istəyiriksə, qız evlatlarına, hətta oğlan evlatlarına 13-14 yaşında onun peyvəndi var. Bizim yaşımız keçir, biz peyvəndi etməmişik. Biz müayinə eləməliyik. Onu da qeyd edim. Pap test təmə bilinir papilloma? Pap test olmalıdır, kolposkopi olmalıdır. Mütləq. Müayinədən sonra da... Pap test təmə bildin papilloma virusunu? Yox, OPCR analizidir, başqa bir analizi olmam papilloma virusu lazımdır. Mən də heç bilmirəm. Gedirik yoxlardır. O screening metodlarının iki forması var. Nigar xanım onu seçib. HPV testi olunubdur. Mən də bildiyim buymuş. Mən bu yaxında köy xanımın yanında pap test verdim. Mən daimi köy xanımın yanındayım. 3 ay, 5 ay. İndi artıq vaxt keçib gəlməliyəm. Pap test vermişəm mən. Pap test verdim. Pap test normal. Hər şey yaxşı çıxdı. Amma papilloma virusunu gələ mütləq vermək lazımdır. Elə belə gedir və gizlin gedir və heç eləmir. Amma pap test normal çıxdısa. Hər üçünüz məsuliyyətsizliyə eləyir. Biz də qoşulub edirəm. Mən artıq götürürəm. Əziz xanımlar, deyəcəyiniz var bu xanımlara. Utanıram sizə baxmaq. Amma köyün xanımı yanına yazdıracaq. Mən gələcəm. Bu həftə eləyəcəm inşallah. Mən də gələcəm. Nigar, xanımlara biraz marifləndirici, bu gözəlliklə filandan bitiririk artıq, bir dəqiqəmiz var. Mən əsas gözəlliklə bağlı və xanımlarımızın gözəl görünməsi üçün xüsusi bir terminlər yoxdur. Bax, necə ki Tahirəmiz, necə ki doktorumuz dedi ki, daxilimizi gözəlləşdirən və sevindirən doğru olan qidalanmanı eləməliyik. Ən azından bol suyumuzu içməliyik ki, üzümüz... Tərəvətli olsun. O deyir ki, parlaq üz, elə bir siyanyası var, elə bir highlighter vurubdur. Onlar əslində o deyil. Əslində özümüzün dərimizin gözəl və natural yağlı, yağlaşıq yox, yağlı görünməsi üçün biz daxilimizi su bəsləməsi ilə qidalandırmalıyıq. Birinci növbədə odur. İkinci növbədə doğru və səliqəli görünmək üçün gigiyenik tərəflərə fikir verməliyik. Üçüncü isə, əgər bizim göz rəngimizdən, qaş rəngimizə uyğun, doğru saç, səliqəli qaş saxlasaq, hər bir qadın gözəl ola bilər. Çünki gözün rəngi, əgər səndə qəhvəydirsə, sən onu bir ton açıq eləyə bilərsən. Qadının gözəlliyi saçıdır, qaşlarıdır və doğru olan odur ki, hər şey normativdə olmalıdır. Hormonlar bir-birini düzgün tutmalıdır. Ümumiyyətlə, səliqəli olmalısan. Və deyirəm də, qoruyub saxlamalıyıq. Bəzən elə şeylər var ki, biz hər şeyi aşırı dərəcədə eləyirik. Sonra altdan yuxarı güc eləyir ki, nəyəsə gözəlləşdirək. Bu səfər bizim artıq masrafımız da çıxır, özümüzü yoruruq və istədiyimiz gözəlliyə sahib olmuruq. Süni görünməməkdə bir də. Əgər süni görsə, qadının qarşı yoxdur, küfriklər bu boydu. Baxırsan ki, bu gözünü qadının... Bəli, qadının gözəl görünməsi üçün gözünün için ağını görməlisən. O küpriləri qoyanda gözünün için ağını görə bilmirsən. Nə qarasını, nə ağını. Axtarırsan ki, orada aradadır göz. Biraz təbii qoymaqda. Ona görə deyiləsin. Hər şeydən minimum. Təşəkkür edirəm hər birinizə. Biz təşəkkür edirəm. Gecikdi vaxtından getdi, təəssüf ki. Heç bir problem deyil. Nigar, təşəkkür edirəm əzizim. Mən təşəkkür edirəm sizə. Çox sağ ol, Rövşənim. Uğurlar arzu eləyirəm. Hər zaman çox pozitiv, gözəl verilişdən ayrılırıq. Təşəkkür. Xayrə əzizim, sənə də gözəlliyi nəskirilməsin, uğurlar. Və buradan bütün xanımlara sənin verilişin vasitəsi ilə deyirik ki, istənilən xəstəliyə, istənilən çətinliyə qalib gəlmək üçün ilk növbədə ruhuvu sağlam saxlanmalısan və doğru həkimlərin qapısını döyə bilirsənsə, yaşamaq ömrüvü uzada bilirsən. Əlbəttə ki. Gönxam,
Sizə təşəkkür edirəm, can sağlığı. Sağ olun, mən də hər birinizə və bizi izləyən hər kəsə can sağlığı. Yanınıza gələn xəstələrin, həmişə sizə demişəm ki, onların şəfa tapması və onların duaları sizi qorusun. Şəfa tapan xəstələr nə mutlu o həkim üçün ki, gəlir və sanki həkimin əllərini öpmək istəyir ki, nə gözəl ki, varsınız doktoram. Həkimin əlini həqiqətən öpməyə dəyər. Bir qadın əgər bir həkim xoşbəxt eləyə bilirsə, bir qadına öz güvəni qaytara bilirsə, bu əllər öpülmə. Sən ərə get, ən yaxşısı. Bu gözəlliyi bad edim də, bu qadını xoşbəxt eləməsin, qadın sənə ərə getmək lazım. Özüm-özümü xoşbəxt eləyə bilmərəm. Təşəkkür edirəm, əziz tamaşaçılar. Görüşənə dək, Şənbə Bazar Rövşanə ilə Rövşanə Ağasəv qızı sizinlə bir yerdə idi. Can sağlığı hər birinizə, gözəlliyiniz əskilməsin və gözəlliyinizə dəyər verən insanlar da yanınızda olsun. Görüşərik.